Azərbaycanda son sutkada koronavirus əleyhinə 35.780 vaksin vurulub. Bir gündə ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 12.469, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 23.311 nəfərdir. Rəqəmlərdən də göründüyü kimi vaksinasiya uğurla aparılır. Peyvəndləməyə qoşulan ölkələr arasında ilk sıralarda gələn Azərbaycanda mərhələli şəkildə proses davam edir. Azərbaycan vaksinasiya prosesinə ümumiyyətlə regionda birinci başlayan ölkədir. MDB ölkələri arasında isə demək olar ki, ilk sıralarda gedir. Vaksinasiya çox önəmlidir. Yəni, infeksiyon xəstəliklərdə ümumiyyətlə vaksinasiya yəni bir 30-40 ildir, bəlkə daha çox. Ən önəmli demək, qoruma metodlarından biridir. Və COVID də üst tənəffüs yolu infeksiyası, alt tənəffüs yolu infeksiyası olduğu üçün burada da vaksinasiyanın əhəmiyyəti çox böyükdür. Ona görə yəni vaksinasiyanın aparılması hər bir vətəndaş üçün çox vacibdir. Qeyd edək ki, ölkədə vurulan vaksinlərin ümumi sayı 924.813. Birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 582.463. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 342.350 nəfər təşkil edir.